bunu çox danışmışam. Şeyx Şuştəri deyir minbərdən, deyir bir dənə sərxoş adam məni moizə eləyib, heç vaxt yadımdan çıxmır. Deyir, mən minbərdən gəlirəm, əba ilə, qəba ilə, əmmamə ilə, əlimdə dəftər, kitab gedirəm. Bir dənə sərxoş adam divardan divara dəyə-dəyə dayandı Şeyx Şuştərinin qabağında. Dedi, şeyx, mən, görürsən, bax bu vəziyyətdəyəm. Ayaq üstə dayana bilmirəm, sərxoşam. Amma içim nədir, çölümdə odur. Sənin ki, bu əbanı, əmmaməni giyimsən, sualım budur ki, için də belədir, yoxsa yox deyib, bu moizə mənə kifayət elədir. Biz olsaq deyərik, əşi, bu piyandır, bunu çəkin, çıxın, gedim, ağzını danışığım bilmir. Amma deyir, mənə bunu dedi, elə təsir qoydu. Ona görə deyir, gördüyün hər bir adamı özündən üstün bilməyincə, sən mömin deyilsən. Namaza gəlməlisən, daha da təvazökarlığın artsın. Məsciddə get, namaz qıl, daha da özü borclu bir Allaha. Yoxsa biz namaz qılırıq, başımız dikəlir, az qalırıq göyləri dağıdaq ki, biz 2 rükət namaz qılmışıq və ayağımızın altını görmürük, ətrafdakı insanları da hamısını cəhənnəmliyə hesab edirik. Bu, məndən sizə hədiyyə olsun.